Bilirsiniz ki, mən bu şirkətdə bir ildən sonra, yəni 1 il 6%-də qalıb, bir ildən sonra brilliant direktor olmuşam. Yəni bir il ərzində 6 rütbə açıb onları təsdiqləmişəm. Və təbii ki, bu da ondan xəbər verir ki, bu günləri bu şirkətə gələn hər bir kəs səbirli olmalıdır, çalışmalıdır. Və hansı ki, uğursuzluq dediyimiz yerlər bizim biznes həyatımızda ən böyük təcrübələrimizdir. Məhz bir çox insanın da etdiyi ən böyük səhvlərdən biri odur. Deyir, uğur qazanmırsansa, ya başlamırsan, ya da başlayıb yarı yolda dayandırırsan. Baxın, bir düşünün, bu günləri mənim uğursuz bir ilim olmasaydı, mən bu biznesi öyrənməyəcəkdim. Bir ildən sonra brilliant direktor olmayacaqdım. Ola bilər ki, kiməsə 2 illik təcrübə lazımdır. Yəni, bu hər kəsdə eyni deyil, fərdidir və dəyişir. O baxır sizin potensialınıza, çox çalışmanıza, çox dinləmənizə, tətbiqlərinizə. Mən məsələn çox tətbiq edirdim, amma alınmırdı. Amma o tətbiqlər mənə nəyin düz olduğunu öyrəndim.